Salam kanalıma xoş gəlmisiz. Bu gün sizlerle qatıq süd istifadə etmədən su ilə çox rahatlıqla, sadəcə 5 dəqiqəyə hazırlaya biləcəyiniz süp yumuşaq, çox dadlı, limonlu kek resepti paylaşacağam. Xəmirini hazırlamaq üçün çırpma qabına 3 yumurta, 1 stəkan şəkər tozu, 1 çimdik duz əlavə edib mikserlə qarışdırıram. Yumurtaları rəngi ağarana qədər 2-3 dəqiqə mikserlə çırdırmaq lazımdır. Üzərinə bir limonun suyunu və sirkədən keçirdiyim qabığını əlavə edirəm. İstifadə etdim limon suyu 30 milliqram idi, amma bu limonun ölçüsünə görə arta və ya azalə bilər. Bir armudu stəkan yarım, yəni 150 qram su və bir armudu stəkan yarım, 150 qram toru yağ əlavə edirəm. Əvvəlcə mikserlə 1 dəqiqəyə qədər qarışdırdım. Üzərinə ələkdən keçirdiyim 2 stəkan unu bir-dəfəlik əlavə etdim. Bir paket vanil və bir paket qabartma tozunu əvvəlcə un ilə qarışdırdım. Daha sonra tam pürətli halına gələnə qədər qarışdırıram. Onun ətrafa yayılmaması üçün sıxaqla ilə bir neçə saniyə qarışdırdım. Daha sonra mikseri aşağı dərəcəsində çırpıram. Hamar, axıntılı belə bir xəmir əldə olunmalıdır. Diametri 24 sm olan tavanın dibini və kənarlarını duro yağla yağladım. Xəmiri tavaya boşaldıram. Əvvəlcədən qızdırdığım 170 dərəcəli sobada alt üst rejimdə 35-40 dəqiqəyə qədər bişirdim. Çöplə yoxlayıram, çöp təmizdir, deməli çeksim hazırdır. Soyandıqdan sonra zövqə görə üzərinə pudra şəkəri və ya şokolad sosu tökə bilərsiniz. Qeyd etdim ki, bu çeksini mən tez-tez bişirirəm -tez və hər dəfə də üzəri belə formada çatlayır, yəni bu reseptin özəlliyi idi. Çatlayan hissəsinə limon dilimləri düzdüm. Bu qədər dəyərli izləyiciləri, yup yumuşaq, çox sadə və asanlıqla hazırlaya biləcəyiniz ləzzətli bir çeksdir. Hazırlamağınızı tövsiyə edirəm, inşallah siz də hazırlayıb çox bəyənərsiz. Videonu bəyənməyə, kanala abunə olmağı, rəy yazıb fikir bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələcək videolarımda görüşmək diləylə. Sağ olun, Allahə əmanət olun.